Afət xanım, o hekayəni mənə danışmısınız, istəyirəm izləyicilərimizə də danışasınız ki, proses, çünki heç olmayan bir struktur, siz sıfırdan gəlib yeni bir sistem qurmalıydınız. Orada böyük bir inam və böyük bir gözlənti var idi əslində sizdən. Deməli, necə oldu Aytən xanım? Müəyyən bir zaman içərisində bilgi və təcrübələrimiz formalaşır ki, biz bunu sizdə olan o potensialı müəssisədə, yəni yenilik açmaq istəyən bir şəxs görür sizdə ki, sizin bilgi və bacarıqlarınız var ki, yeni layihənin başlanğıcında ehtiyac var bu bilgi və təcrübəyə. Və ilk olaraq mən xatırlayıram, yenilik tez qəbul olunmur. Biraz çətinlik çəkdik həmən devirlərdə, sözün əsl mənasında bu yeniliyi qəbul eləməyən şöbələr var idi ki, layihəni bu nədir, bu necə olar? Ancaq siz faktiki olaraq digər şöbələrin əsas müştərilərinin kontakta keçirdiniz. Bəli, bəli. Orada da qorxu yaranmışdı. İtirmək qorxusu. İtirmək qorxusu yaranmışdı. Ancaq bu layihənin məqsədi o deyildi. Əksinə həmən o müştərilərə dəstək, şirkətin özünə dəstək, o mühiti yaratmaq lazım idi ki, müştərilərin rahat gəlib sözün əsl mənasında öz fikirlərini söyləyə biləcəyi, yeni bilgilər, məsələn bizdə təlimlər, konfranslar təşkil olunur, seminarlar təşkil olunur. Bunlar da məhz bizim müştərilərin həm şəxsi inkişafına, həm peşəkar inkişafına birbaşa dəstək olur. Layihənin yaranma səbəblərindən biri bu idi ki, həmən o mühit yaransın. İkinci bir tərəfdə biz bilirik ki, biz millət olaraq tövsiyə eləməyi sevirik. Və tövsiyə hər zaman edirik. Tutalım ki, məhsuldan, xidmətdən məmnunuqsa, bu məmnuniyyəti dilə gətiririk. Bu vaxtda bizim yetərincə şirkətimizdə məmnun müştərilər var idi ki, onlar bizi daima deyirdilər, bizim haqqımızda öz tanışlarına məlumat verirdilər. Bu da gəlib elə bir struktur formalaşırdı ki, təşəkkür, şirkət də istəyirdi ki, onun məmnun müştərilərinə öz təşəkkürünü bildirsin hər hansı bir şəkildə. Bu vaxtda artıq bizim layihədə olan bir karyera imkanı yaradıldı ki, bizim müştərilərimiz o karyera imkanından yararlansınlar. Onlar şirkətimiz tərəfindən, layihəmiz tərəfindən təşkil olunan o tədbirlərdə aldıqları bilgilər, onlarda bilsiz o güclərini açmağa dəstək olurdu. Xanımlarımız var ki, regionlardan bugün onlar danışır, mən baxıram, fəxr edirəm. Deyir ki, Afət xanım, mən bu tədbirlərə gələ-gələ elə bir zirvəyə çatıram öz işimdə. Elə bir aldıqları bilgilərlə özgüvənləri artır və onlar öz işlərini böyütməyə başlayırlar, genişləndirməyə başlayırlar. Biləsuvardan, Gəncədən belə xanımlarımız var ki, hansı ki, real olaraq bugün onların mən fəaliyyətinə baxıram, ürəyim açılır. Sumqayıtın özü bugünləri aktiv bizim maşallah şəhərlərimizdəndir. Ki, İmişli olsun, Sabirabad olsun, maşallah olsun, xanımların regionlarımızdan da elə bir ki, inkişafa mən marağını, həvəsini görürəm fəaliyyətlərində. Çox sevindirici haldır. Biz onlarla heç bir şəkildə Bakıda deyirlər deyə anlayış olmadan işləyirik, fəaliyyətdəyik, kontaktdayıq. Harda olmasından asılı deyil. Bəli, bəli, harda olmasından asılı olmayaraq biz onlarla kontaktdayıq. Klubumuzun bugün yüzlərlə üzvü var Aytən xanım. Və onların içərisində elə bir dərəcə bağlayanlar yüzü keçiblər. Və dərəcə də bizdəki mərhələlidir. Yuxarıki mərhələlərə keçənlərimiz də var ki, bu da bizim üçün çox sevindiricidir ki, şükür Allaha biz insanlara dəstək olub, onların o arzularını reallaşdırmağa köməklik etmişik.